Bugün Real Təhlil İnformasiya Mərkəzinin peyk yayımından gerüstü yayıma başlamasından 5 il ötür. Televiziya kanalı 2018-ci ilin mart ayının 15-də əsas yayıma başlayıb. 2019-cu ilin mayın 10-da isə Ümum Respublika yayımına çıxıb. 24 saatlıq rejimlə fəaliyyət göstərən kanalda gün ərzində aktual mövzuların müzakirəsi, yerli və xarici xəbərlər izləyicilərə təqdim olunur. Real TV-nin Türkiyə, Amerika, Avropa, Rusiya, Ukrayna, Çin və Mərkəzi Asiya büroları fəaliyyət göstərir. Bugün həmçinin Azərbaycanın ilk xəbər radiosu Real FM 2 yaşını qeyd edir. Radio stansiya ilk dəfə 2022-ci ilin bu günü 107 dalğasında eşidildi. Bununla da Azərbaycanın ilk xəbər radiosu öz yayımına başladı. Dinləyicilərinə 24 saat operativ və dəqiq informasiya ilə təmin edən radio stansiya aktual və bir o qədər də maraqlı verilişləri ilə 107 FM dalğası ilə artıq cəmiyyət arasında özünə məxsus yerini tapıb. Xəbər buraxılışlarında siyasi, iqtisadi, sosial xəbərlərlə yanaşı, mədəniyyət və texno xəbərlərə də yer verilir. Real FM-in bugün Azərbaycanda digər radio stansiyalardan fərqi, dinləyicilərin günün istənilən saatında ən son hadisələrdən anında xəbərdar etməkdir. Real FM radio stansiyası texniki cəhətdən də yüksək səviyyədə təchiz edilib. Bugün radio stansiya Qarabağın incisi Şuşa şəhəri də daxil olmaqla Respublikanın əksər bölgələrində də dinləyiciləri xəbərlə təmin edir. Real FM Bakı və ətraf rayonlarda 107, Şuşa və Qarabağ bölgəsində 99.0, Qərb bölgəsində 96.1, Gəncə və ətraf rayonlarda 93.6, Cənub bölgəsində 91.3, Şimal Qərb və Mərkəzi Aranda 98.8 tezlikləri ilə yayımlanır. Siz də anında və operativ şəkildə hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, qulağınız Real FM-də olsun. Real FM, eşitdiyinizə inanın.